Bu gün xatirəsinə hörmət elədiyimiz və adını əziz tutduğumuz qəhrəmanlardan birinin anasının görüşünə gəlmişik. Asif Məhərrəmov, Azərbaycan milli qəhrəmanı Asif Məhərrəmov, hamımızın Fred Asif kimi tanıdığımız, bizim böyük qardaşımız, nümunə götürəcək bir bütün dördüncü nəsillərin nümunə götürəcək bir insanı tərbiyə eləyən, ona böyük nəsihət verən bir ananın başına yığışmışıq. Biz bugün əgər Asifin xatirəsini əziz tuturuqsa, onun adını əziz tuturuqsa, onun haqqında belə xoş sözlər deyiliksə, onun xidmətləri ilə yanaşı, onun həyatda gördüyü işlərlə yanaşı, onun anasının ona verdiyi öyüdlərin nəticəsidir ki, biz bugün bugünü yaşayırıq. Bugün onun xatirəsini əziz tuturuq. Allah sizə heç bir yerə dəyməsin. Xoş gəlmişsiniz. Valla mənə Asir o anadan olandan o qədər dadını tərbiyyələmişəm ki, Asir o qədər uşaq olur ki, aqsaqqalı da bu şəhərdə həməşə sahib. Böyükcə. Uşaq vaxtından elə hər şəhə belə canlı idi, belə qonşunu belə rahatçılıq olsun. Onun yerinə getirməli idi ki, bu belə idi, bunu belə eləyək. Bəli xeyirdən başqa ona sözü getməmişəm. Bəli xeyir söhbəti. Aqsaqqal gördüm, onu kez gördüm. Onu mənimlə mətləm belə almalısın. Maşın doldu, buraya da onu oturdu. Allah iş bilmədə də dəyməsin. Asilə çox şeylər çoxdur. Belə hər məşət hükümətə də qayqısı çoxdur. Millətə də qayqısı çoxdur. Yəni, bilim Allah da heç birisinə dəyməsin. Amma Asil kimi olsunlar. Qriyyətdir, namusdur. Həməşə namusdur, qriyyətdir. Asil qeyri insanlar. Həməşə namusuna, qeyrətlə. Böyük heylə də qüvvətmişəm, halal olsun. Allah ona rəhmət eləsin, onu toxlanırsın, həmən Reşən bir dəfə yaralandı, iki dəfə o qeydir, hələ götmə balada, yaralısan da, hələ yaxşı bir tanıza çıxıb, deyir ki, o mən qalmaram, qonşum idi, kasıb imkansız adamıdır. O getdi genə zaten qulaq adamıya çıxardanda, öldü. Öyüd verirəm ki, nəfə nəvənd içində olsun, hamısın bəndim. Başlasın, artıq indi bu uşaqdırlar və heç mənim gibi. Amma hamısı vətən yoluna həməşə etibarlı olsun. Prezidentinə də aşırayın olsun, Allah prezidentə də dəyməsin. Həməşə ağam mən ölünə qədər Allah da Allah verməsin. Mən öz vətənimdə gedim ölüm. Mən öz çoxmağım arzulayıram. Öz asıl ölümdə də deyib ki, bana həkimlərə azındır. Deyib, ma qaqarın bura, qaqarınların suyu ağzamın torpağı. Ona başqa mayıştır. Bir ilə jurnalistlər gələr deyilə, asıq qanısıdır, onda gəlirdir. Deyirdi, birdən məni tərbiyyəyirsən, mən haqda hələ mən bir də basıb haqda bir yaxşı dönəmişəm. Günə nə təhsən, yaxşıdan asıb belə deyil, bəli deyil, xeyri deyil. Ondan başqa bir söz danışma, adam bir uşağını tərbiyyələmək. Allah qeydər eləyə, bir də rəhmət eləsin. Onu çağırdı, milli qəhrəman adı vermişdi. Getdi oraya. Getmirdi, deyil sənə mənə var, hələ neyli bir şeydən var. Sonra verilən bir səbə dedim ki, onu apar oraya, aqsaqqalına gidəcək. Götdü apardı, deyil, aqsaqqalına nə çağırdı, salam mələküm, deyil. Qışın, mağa ayırmışam ki, mənə çağırmışam. Deyil, sənə mənə qəhrəman adı vermişəm. Səninlə atan qəhrəman, yağman qəhrəman. Ancaq sən ancaq o televizyonda görürsən şükürlərini göstərdilər. Bir də sən haqqında bu belərcə bilirlər. Kim? Döyükçü varsa bir də nasibdir. Allah bir şey verir, onu rəhmət eləsin. Küçadı da verir. Həməşə bizi yaxşı qarşılayır. Onu torpaqsan olur, hamı ömür versin. Deyirəm ki, hamı öz vətəninə tad olsun. Qızlar da iş istəyir. Aqsaqqalı ağlı çəyirdə getdiyiniz evvədalı olan da qız var. Hamısına nasib yaratmalıdır. İnternetdə bir qrupunuz var, Ağdamları. Və o qrupun adından bunu sizə təqdim edir. Bir də sizə belə bir xatirə hədiyyəsi. Ağdamdan Qarabağ qrupunun
Kurban olan Gülgüz'ün yanına koyalım. Hem kızı Gülgüz koyalım benim onun için. Hemşit döyüşten de bak çok güzel bir hasiyeti var idi. Çok sorular ben bildim ki o İmam Hüseyin mektebinden behrelenmiş bir şahsdı. Döyüş başlamamış, bütün batalyon yığışardı. Evvel biz imarette sünnaşıdır. O uşaqları yığırdı, deyirdi ki, yarım saatten sonra döyüş başlayacak, lampostlara göndereceğiz uşaqları, əskərləri. Kim evlə görüşmək istəyirsə, geçsin evlə görüşsün. Kim xəstədirsə, geçsin evdə, xəstə-xəstə getməsin. Kimin nə problemi varsa, geçsin yarım sahada. Söhbət edir də sən yarım sahada. İşin görsün, qarsın, sonra gəlsin, biz gedirik döyüşəm. Yəni, təbii ki, orada gedib ləngiyənlər də olurdu, çatmayanlar da olurdu. Və döyüşə girəndə, Azərbaycanda biz müharibənin o, nətər deyim, belə qızğın vaxtlarında olmuşuq, müharibə görmüşük, yəni əsil müharibə görmüşük biz. Və müharibə insanında da belə bir xarakter əmələ gəlir. Mən onu yenə çox sorular bildim. Ki, müharibə insanı həmişə can atır ki, o iştirak elədiyi müharibədə yenidən bir də iştirak eləsin. Bir an içində bir qəhrəman olarsan, nə bilim, nəsə ola bilərsən, hansı da bu bir titulu qazana bilərsən. O, belə deyək de, belə dövlət səviyyəsində gedir, elədiyin hərəkətə görə, nə bir meydan alsan, o qabaqda pamuk yığımına aid, nə bilim, kimsə şirdirmiş bir şeylərlə. Amma insanın ən böyüklüyü insanlığıdır, cəmiyyət, el. İnsanların verdiği kıymet en büyük tutur oldu. Yani onun büyük adı oldu. Onun şahsiyetidir. Çünkü sevinmem kasıptır. Yani o vakti şehir oldu. Yani o vakti öldü. Yani dünyası değişti. Yani bir sen her insanın özünün yani vakti vardı. O vakti ki sen o insan yaşadığı sürece yani o değerini itirmeye başlayır. Kocalır, gözü zevk görür, xasiyyeti değişir falan edir. Yani onun hiçbirini değişmedi. Özünün vaktini öldü. Güzel ki belə görüşləri bundan sonra da siz davamlı edin. Bugün en azından Qarabağın en güzel bir anasını, Firid Asif'in anasının ruhunu təzələdiniz, sevindirdiniz. Bu her şeydir, bu çok şey. Bizim evimizde hemşire Firid Asif'in adı her zaman çekilir. Çünkü ben atam da Firid Mən çox maraqlıyım ki, Firid Asif 3 il, 4 il, bəlkə 4-dən artıqda da döyüşdü də. Bugünkü gəncik biz məsələn evdə hadisə bir şey olanda, bir nəfərin bir əli qanayanda ana görsən ki, ana nə cür istək getirir, həyatdan keçirir, övladına görə narahat olur, evə gec gələndə icazə vermir. Bütün bu döyüş, müharibə sizin gözləriniz qabağında olmuşdu. Özünüz də qeyd edirsiniz ki, mənim 5 oğlum var idi, 5 oğlum 5-də müharibədə idi. Bir dəfə heç olmasa oğlunuza demədiniz ki, bəsdir bu, silahı qoy döyüş, mən gəlirəm. Orada saldatlar gəlib aparır mənim o evi onun qaradağısına. Bir də qayıdıb qaçıb gəlmişəm və mən sahada yaralanan gün olur. Teyzədən olub qaçmışam, qısalmış, yoxada görmüşəm. Bütün dünya bilir sənin qüdrətinlə, dövlətinlə, abad olub, azad olub, mülk İran, Azərbaycan. Övladların nə vaxta dək tərki vətən olacaqdır. Ənənə ver, üsyan eylə, oyan, oyan Azərbaycan. Bəsdir paraqodlarında küləndi başımıza. Və ya azad ol, ya tamam yana Azərbaycan. Şəhriyarın ürəyi də səninki tək yaralıdır. Azadlıqdır sənə mərhəm, mənə dərman Azərbaycan. Bizim məqsədimiz elə odur ki, olan hadisələri, o dövrdə olan hadisələri bir söhbət eləyəsiniz. Sizin xatirənizdə olan hadisələri çəkək, iştirakətdə görüşək. Yox, bir söhbət oldum, yəni sabah. Yəni, onu saxlayaq, cavanlar da görsünlər, bax, nələr olub ki, nələr olub.
Müzik